Salam dəyərli izləyicilər, əziz dostlar, hamınızı xoş gördük. Sizlərə bugün Binə qəsəbəsində bir endirimli evlə sizin qarşınızdayım. Binə qəsəbəsi, Sağedən yolda 600-700 metr gələndən sonra sol tərəfi üstə, asfaltı çox yaxın, Şirin suyuna kimi olan bir endirimli evlə qarşınızdayım. Ürün için qiyməti 26 min olur. İndi isə sahibinə pul lazım oldu bu necə. Təccili şəkildə satılır. Ona görə birdən-birə evin qiyməti düşüb 22 cəmin manatə. Bağa daxil olub həyətdə. Böyürlərinə keçməyə yer var. Yəni evin həyətində maşın girməsə də ama geçən qalaca turbanı həyətdə. Kombi xətlərinin yeri, suyun yerləri, kombinin razetkəri, padval, kürsüsü, 1, 2, 3, 4 daş kürsüsüdür. Daxil olub evə. Daxil olan kimi birinci qonaqlarındır. Qonaq odasını başlar, yerləşir mətbəx. Yəni olan şəxsləri bölə də bilər, bölmə də bilər. O yolun istəyindən asılıdır. Bütün tərəflərdə süd daş. Burada yerləşir sanitar uşaqlar, sanitar. İkisi bir yerdə. Və burada da bir yataq otaq. Geniş bir yataq otaq. Dəyərli izləyicilər, evin qiyməti 26 minlə indi 22 minlə. Əgər reallıq olsa yenə də endirim var. Bu fürsəti qaçırmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər.